Sabahınız xeyirli, uğurlu olsun, hörmətli və dəyərli tamaşaçılarımız. Bəli, bu yağışlı gündə dərsə və ya hazırlığa gedən bizim yeni yetmələrimiz, abituriyentlərimiz, gənclərimiz, hər birinizə təbii ki, uğur olsun və zehin açılığı diləyirik. Baxmayaraq ki, yağış yağır, istər yağışlı, istər günəşli hava olsun, heç fərq etməz. Təbii ki, istənilən havada oxumaq mütləq vacib şərtlərdən biridir. Dərsləri buraxmaq olmaz. Bilirəm ki, bəzən belə havalarda uşaqlar yuxudan oyana bilmir, dərsə getmək istəmirlər, amma heç də belə etməyək. Çünki təbiətin pis havası olmur. Hava necə olursa olsun, bizim havamız gözəl olsun, yetər ki. Və bu sözlərlə də artıq qonağımızı təqdim etmək istəyirəm. Qonağımız isə nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənovdur. Samin bəy, xoş gördük sizi. Xoş gördük. Samin bəy, bu havada sizin şagirdləriniz dərsə gəlirlərmi? Təbii ki, yəni oxuyan şagirdlər yay, qış, soyuq isti demədən təbii ki, dərslərinə davam edirlər. Bəzən də yağışlı hava onlar üçün biraz da daha fərqli bir hava olur, biraz daha zeyin açıqlığı olur, biraz daha havaları dəyişmiş olur. Daha da yaxşı təsir göstərir. Daha əhval ruhiyyə ilə dərslərinə qatıla bilirlər. Əsas odur ki, əyninizi isti geyinin ki, xəstələnməyəsiniz. Çünki xəstələnsəniz də, Allah qorusun, dərsə gedə bilməyəcəksiniz. Havanın dəyişkənliyini nəzərə alsınlar. Bəli, bəli. Belə, və Sami bəy, sizin nömrə bir tədris mərkəziniz uşaqlarımıza yaxşı keyfiyyətli təhsil verməklə yanaşı, həm də sosial onların aktivitələrində də çox fəal siz rol oynuyorsunuz. Məsəl üçün, yay məktəbiniz, yay kampınız var və bu ildə siz 44 günlük bu yay fəslində bunu təşkil edəcəksiniz. Amma yay kampı ilə yay məktəbinin fərqini bir izah edək tamaşaçılarımıza. Nömrə bir tədris mərkəzi olaraq yenə də bu yay biz yenə məcburuq ki, hər kəsi düşünək. Yay məktəbi və yay kampları mövcuddur. Yay məktəbi və yay kampları hər ikisinin oxşar cəhəti odur ki, hər ikisi 44 günlük təşkil olunacaq. Bu da heç kimə sir deyil ki, 44 günlük vətən müharibəsinə həsr olunub bu kampaniya. 44 günlük yay məktəbi və yay kampının fərqli cəhəti isə birində 6-16 yaşların ümumi qatıla biləcəyi bir yay məktəbidir. Yay kampları isə fənlər üzrə olur. İngilis dili yay kampı, riyaziyyat yay kampı, buraxılış yay kampı. Bunların fərqli cəhətləri ümumi bir yay məktəbinin proqramını seçmək və yaxud da fənlər üzrə seçmək. Bunları şagirdlərin öz ixtiyarına buraxmışıq ki, əgər vaxtları daha azdırsa, bir fəndən qatıla bilərlər. Daha geniş, əyləncəli keçirtmək istəyirlərsə yayı, yay məktəbinə qatıla bilərlər. Çox gözəl. Gəlin o zaman elə 6-16 yaş aralığında olan uşaqlar üçün nəzərdə tutulan yay məktəbinə nələr daxildir, hansı proqramlar əsasında siz orada tədris edəcəksiniz. Bu haqda danışaq və qiymətlər təbii ki, necə olacaq? Yay məktəbini mən ilk öncə onu vurguluyum ki, məktəb adı gələndə valideynlər yenə də fikirləşir ki, yayda nə məktəb? Yəni, biz Avropadan götürsək, buna summer school deyirlər. Yəni, yay məktəbi adı olsa da, yayı oxumurlar. Şagirdlər evdə dərslə çox da məşğul olmurlar. Sadəcə, yay məktəbi proqramına aid olan mövzular üzərində çalışırlar. O da harada tədris keçəcəklərsə, yay məktəbini hansı filialımızda görəcəklərsə, əsas üstünlükdə oxumaq da, əyləncə də həmin ünvanda nəzərdə tutulur. Yay məktəbi proqramına daxildir ingilis dili, qramatika və danışıq dərsləri. Eyni zamanda danışıq dərslərinə biz xarici müəllimlər də dəvət edəcəyik, conversation klublar təşkil edəcəyik. Bundan başqa məntiq dərsləri, şahmat, rəsim dərnəyi, vətənimizi tanıyaq adlı video dərslər. Burada təbii ki, 44 gün ərzində biz cədvəl şəkildə bunu tətbiq edəcəyik və bura bütün Qarabağımızı, bütün Azərbaycanın həm tarixi, həm mətbəxi, həm gəzməli, görməli yerlərini nümayiş etdirəcəyik şagirdlərə. Bundan başqa həmin müddət ərzində sosial fəaliyyətlərimiz, gəzintilərimiz olacaq. Bunlar tarixi yerlər, tarixi məkanlar ola bilər. Elə birinci gəzintimiz də bizim 44 günlük vətən müharibəsində həsr olunan hərbi qənimətlər parkı olacaq. Və eyni zamanda şagirdlər yay məktəbində olduğu dövrdə çay saatımız, meyvə saatımız, kofi saatımız, yəni bütün bunlarla yay məktəbini əyləncəli şəkildə təşkil edəcəyik. Və keçən illərdən də bizim yay məktəbi 2 aylıq proqramımız vardı, çox gözəl keçmişdi. Biz onu 2 ay yox, indi 44 gün etdik ki, şagirdlərin daha çox zamanı qalsın növbəti yay tətilinə də istirahat ayırsınlar, vaxt ayırsınlar.
Ve bu simvolik olarak da biz bu vətən 44 günlük yay məktəbinə cəmi 144 manat etmişik. 20% güzəşlə 144 manatdır və 44 manat ödəniş etməklə may ayının sonuna qədər bu kampaniyadan yararlana biləcəklər. İlkin ödəniş olaraq o zaman 44 manat. Mən xatırladım ki, bu 144 manat tam ödəniş bir aylıq deyil. 44 gün ərzində olan yay məktəbinin qiymətidir. Və filiallarımıza müraciət edə bilərlər. Eyni zamanda yay məktəbimiz bizim yeni açılan Azadlıq və Xırdalan filiallarında da şamil olunur. Bəli. Və maraqlıdır. Ümumiyyətlə 44 gün müddəti də bilirəm ki, simvolik bir zaman müddəti seçmisiniz. Ona görə əziz valideynlərimiz, övladlarınızın yay aylarını səmərəli və maarifləndirici, əyləncəli keçməsini istəyirsinizsə, o zaman elə nömrə 1 tədris mərkəzində təşkil olunan 44 günlük yay məktəbinə və ya kampına göndərə bilərsiniz. Seçim sizindir. Gəlin, mən xatırladım ki, deməli, tarix nə zaman olacaq? Deməli, nömrə 1 tədris mərkəzində 20 iyun 2 avqust arası 44 günlük yay məktəbi təşkil ediləcək. Yay məktəbinə 6-16 yaş Azərbaycan və Rus bölməsi şagirdləri qatıla bilərlər. Yay məktəbinin proqramına daxildir ingilis dili danışıq dərsləri. Burada yerli və xarici müəllimlər təbii ki, tədris aparacaq. Məntiq dərsləri, rəsim və şahmat dərnəyi, vətən tarixi, yəni vətənimizin tarixi ilə bağlı geniş məlumatlar veriləcək və vətənimizi tanıyaq adlı video dərslər olacaq. Düşünürəm ki, bu uşaqlar üçün əyani vəsaitlər əsasında aparılan dərslər daha da yadda qalan olur, daha da uşaqların yaddaşına həkk olunur. Və sosial fəaliyyətlər təbii ki, uşaqlar üçün ən əyləncəli tərəfi. Bilik yarışı olacaq, həftəlik sınaqlar, həftəlik film izləyəcəklər, əyləncəli oyunlar keçirəcəklər və gündəlik çay, kofe və meyvə saatı da ora daxildir. 44 günlük yay məktəbinin qiyməti 20% güzəşlə 144 manat təşkil edəcək və may ayında qeydiyyatdan keçənlər 44 manat ilkin ödəniş edərək deməli bu yay məktəbindən yararlana biləcəklər. Düşünürəm ki, çox yaxşı fürsət yaranıb ki, əziz valideynlər, siz bilirəm ki, övladlarınızla vaxt keçirməyə çox sevirsiniz. Onlar da sizdən vaxt keçirməyə çox sevirlər. Amma inanın ki, bizim mütəxəssislərimiz sizin övladlarınızdan daha da fərqli vaxt keçirəcəklər. Çünki həm öyrədəcəklər, həm əyləndirəcəklər. Bəzən valideynlərimiz, bunu ötən illərdə də söyləmişdim, bilirik, bəzi uşaqlar biraz dəcəl də ola bilirlər, sözə baxmaya da bilirlər, sıxıla da bilirlər. Çünki uşaqlar çox enerjili olur və onların enerjisini, bu enerji patlayışını... Yay müddətində psixologumuz həmin uşaqlarla da görüşlər təşkil edəcək. Eyni zamanda psixoloji trening və konsultasiyalarda nəzərdə tutulur. Bəli, hiperaktiv uşaqlar var ki, hiperaktiv uşaqları daha da evdə saxlamaq çətin olur. Çünki həqiqətən o enerji onlardan çıxmalıdır ki, nömrə 1 tədris mərkəzində evdən çıxmaq istəyir. Şagirdlər evdə oturmur. Təbii ki, yayda harasa bir fəaliyyətlə məşğul olmaq istəyirlər. Həm oxuyacaq, həm əylənəcək, həm də yayı bir fürsətə çevirəcəklər. Bəli, bir də siz qeyd etdiniz ki, riyaziyyat və ingilis dili yönümlü yay kampları olacaq. Gəlin, bu haqda da biraz ətraflı danışaq. Bəli, bizdə yay aylarında çox sayılı müraciətlər olur ki, bəs mən istəyirəm övladımı bir fəndən qoyum, riyaziyyatdan, Azərbaycan dilindən, ingilis dilindən və əsasən də bizə, belə deyək də, ən vacib fənlər elə ana dili, riyaziyyat, ingilis dili fənləridir ki, şagirdlər bu fənlər bütün buraxılış fənləridir, həm eyni zamanda o fənlər yaxşı olarsa, gələcəkdə də digər fənləri də yaxşı oxuma vərdişləri formalaşır və biz nəzərə aldıq ki, eyni zamanda 44 günlük də İngilis dili, riyaziyyat, Azərbaycan dili fənlər üzrə yay kampları təşkil edək. Bu yay kamplarının əsas üstün cəhətləri ondan ibarətdir ki, burada il ərzində keçirilən mövzuları, məktəbdə keçirilən mövzuları sürətli şəkildə təkrar edəcəklər. Eyni zamanda test işləmə vərdişləri formalaşacaq, sürətli test işləmə qaydaları onlara tətbiq olunacaq. Bundan başqa dərs oxuma saati elə kursda olacaq. Yəni, şagird evdə dərs oxumayacaq, müəllim nəzarəti altında mövzular şagirdlər tərəfindən oxunacaq. Və şagirdlərin il ərzində ortaya çıxan zəiflikləri aradan qaldırılacaq və bundan başqa yenə də onlar üçün nəzərə tutmuşuq ki, həm sınaq testləri olsun, həm eyni zamanda gəzintilər, həm eyni zamanda yay məktəbinə daxil olan digər üstünlüklər də yay kampına daxil olanlar üçün tətbiq olunsun. Və mən düşünürəm ki, birdən valideynlər düşünürlər ki, uşaqlarımız il boyu oxuyurlar, yayda da bunlar oxuyacaqlar, yüklənəcəklər. Xeyr, elə deyil. Çünki buradakı tədris metodikası
arası tam fərqlidir. Taktika, belə deyə də, tam fərqlidir. Nəyə görə? Həm əylənirlər, həm öyrənirlər. Öyrənmə də əyləncəli şəkildə keçirilir. Çünki burada məcburiyyət yoxdur. Çünki orada filmlər izləyəcəklər, orada deməli, bizim vətənimizin tarixi ilə bağlı video çarxlar izləyəcəklər və bu onlar üçün daha maraqlı gələcəkdir, düşünürəm. Ona görə həm də 3 ay uşaq üçün dərsdən kənarlaşmaq çox uzun müddətdir. Bir reallıq var ki, bunu hamı qəbul eləməlidir ki, şagird yay müddətində, yəni 80% şagird dərs oxumur və bir il ərzində oxuduqları da sentyabra qədər yaddan çıxa bilir. Və onu da nəzərə alaq ki, şagirdlər iyun ayına qədər məktəbdə keçilən dərsləri, məsələn, sentyabr, oktyabr ayında keçibsə, onun iyuna gəlib neçə faizi çatırsa, o sual altındadır. 10% yadda qalır, 50%, 20% və bütün bunlar 44 gün ərzində sentyabrdan keçirilən iyuna qədər mövzular təkrar olunacaq. Şagird elə bil ki, yenidən bir restart olunacaq və eyni zamanda o bildiklərini yadda salacaq, onları test üzərində tətbiq eləyib, sentyabra daha yaxşı olacaq. Daha yaxşı olacaqdır. Bir daha xatırladıram ki, deməli, bu yay məktəbi və yay kampları nömrə 1 tədris mərkəzində 20 iyun və 2 avqust aralığında keçiriləcəkdir. Qiyməti 144 manatdır, endirimlə 20% güzəşt var və 44 manat ilkin ödəniş ödəməklə siz təbii ki, bu yay məktəbinə uşaqlarınızı göndərə bilərsiniz. Digər məbləği ki, yay kamplarımızda, amma yay kampımızın 44 günlük qiyməti hal-hazırda 66 manat. 44 günlük qiyməti. Aylıq deyil, tam yay kampı. Məsələn, ingilis dili yay kampına qatılmaq istəyirsə, bir dəfə 66 manat ödəyəcək 44 gün ərzində. Bu daha da sərfəlidir. Deməli, o bir fəndən. Bəli, bir fəndən sırf ingilis dili və riyaziyyat iki fən idi də siz dediniz. Azərbaycan dili. Azərbaycan dili. Yəni, müxtəlif fənlər var. Qatıldıqda uşaq 44 gün müddətində sadəcə 66 manat ödəməklə bütün bu müddətdə uşaqlarınız həmin fəndən məşğul olacaqlar. Amma, hörmətli tamaşaçılarımız, nəzərinizə çatdırım ki, nömrə 1 tədris mərkəzinin təhsil üzrə istiqamətləri çox şahəlidir. Orada həm də xaricdə təhsil də var. Artıq uzun illərdir ki, siz bu işlə məşğulsunuz. Və xaricdə, belə deyək, təhsil mərkəzi, yəni nömrə 1 olaraq, siz hansı ölkələrdə universitetlərə tələbə qəbul etdirə bilirsiniz? Hal-hazırda yenə də xaricdə təhsil olaraq nömrə 1 tədris mərkəzi həm Avropa ölkələrinə, həm Türkiyə, eyni zamanda Amerika, Kanada kimi yüksək reytingli universitetlərə belə, dövlət və özəl universitetlərinə tələbə qəbulu həyata keçiririk. Bunlar iki cür olur. Biri imtihanlı şəkildə, biri imtihansız. İmtihansız dediyimiz, yəni orada Avropada gedib hər hansı bir imtihana girməyəcək. Hər hansı bir beynəlxalq sertifikatı varsa, atestatı varsa və yaxud da Azərbaycanda ingilis sektorunda oxuyubsa, onlar üçün bir fürsətdir ki, onlar Avropada təhsillərini davam etdirsinlər. Bundan başqa, əgər tək atestatları varsa, onlar atestatla Türkiyədə rahat şəkildə dövlət universitetlərinə qəbul ola bilərlər. Tək atestat yox, eyni zamanda 9, 10, 11 sinifin qiymət ortalaması çıxarılır, 100 bal üzərindən şagirdin ortalama balı çıxarılır və dövlət universitetlərinə müraciət olunur. Bəli, sizin digər xaricdə təhsil mərkəzlərindən fərqiniz varmı, nədir, xidmətlərinizə nələr daxildir? Bir tək buradan qeydiyyatın aparılması ilə kifayətlənirsiniz, yoxsa necə? Bizim üstünlüklərimiz artıq mən özüm 10 ildir ki, 10 ildən çoxdur ki, bu işlə məşğulam, tədrislə məşğulam, eyni zamanda xaricdə təhsillə məşğulam və 2016-cı ildə nömrə 1 tədris mərkəzi olaraq artıq 6 ildir ki, bu işlə məşğulam və üstünlüyümüz ondan ibarət 2016-cı ildən hər bir şagirdən şəxsən fərdi şəkildə maraqlanıb, onların yerləşdirmə işlərini həyata keçirdirik. Yeri gələndə əməkdaşlarımız hansı universitetlərə gedirsə, şagirdləri də aparır. Mən özüm də şəxsən bir neçə universitetdə olmuşam və hər il şagirdləri özüm də yerləşdirməyinə köməklik eləyirəm. Bir üstün cəhətimiz budur. İkinci üstün cəhətimiz odur ki, bütün sənədləşmə işlərini, tərcümə, təsdiq, atestatın Türk müşavirliyindən tutmuş dənkliyinin alınmasına qədər, eyni zamanda yerləşdirilməsinə qədər nəzarət edirik, qeydiyyatın aparılmasına qədər. İkinci üstünlüyümüz budur. Üçüncü üstünlüyümüz maddi cəhətdən çox sərfəli kampaniyamız var ki, bu valideyn üçün həqiqətən də çox sərf edəcək bir durumdur və bir kampaniyadır. Bundan istifadə edərək həm qəbul, həm qeydiyyat, həm yerləşdirmə, həm yol xərci işlərini həyata keçirmiş olacaq və təhsil haqqında birinci semestrin ödənişi də o kampaniya içində daxil olacaq və bu 1520 manat olacaq.
Ve diğer üstünlüklerimiz, mesela bir şagirdin her hansı bir əskerlik problemi varsa, mesela oktyabrda əsker getməlidir, sentyabrda dərslər gedib qeydiyyat işlerini həll edib, o kağızı, öğrenci bəlgəsini alıb hərbi komissarlığa təqdim etməkdə onlara köməkli edirik. Hətta bitirdikdən sonra diplomunu alıb gəlib Azərbaycanda tanıtması işlərinə, belə sənədləşmə işlərinə köməkli edirik. Yəni bir çox üstünlüklərimiz var. Bir çox üstünlükləriniz var, bəli. Bir şagirdlərə, yəni təkcə yenə də qəbulla kifayətlənmir, yerləşdirməklə ikinci, üçüncü kursda, dördüncü kursda oxuyanlar belə yenə də nəsə sualları olsa bizə daimi tapa bilirlər və biz yəni yerləşdirdikdən sonra yoxa çıxmırıq da bir məsələ. Çox yaxşı məqama toxundunuz, hörmətli tamaşaçılarımız. Elə şirkətlər var ki, xarici təhsil şirkətləri sadəcə belə deyək, siz onlara ödəniş edirsiniz. Qeydiyyat aparılırmı, aparılmırmı bu da bir sual işarəsi altında olur və sonra yoxa çıxırlar. Belə şirkətlərlə əməkdaşlıq etməyin, çünki sonra ola bilər bəzi problemlər çıxar. O şirkətləri tapmasanız artıq yəni problem sizin üzərinizdə qalacaq. Bir daha xatırladıram. Nömrə bir tədris mərkəzinin xaricdə tədris mərkəzinin xaricdə tədris deməli xidməti var və bu xidmətə nələr daxildir, kampaniyaları var. Deməli Türkiyədə oxumaq istəyənlər üçün xüsusən möhtəşəm bir kampaniyadır. Türkiyə dövlət universitetlərinə qəbul, qeydiyyat, təhsil haqqı, yol xərci sadəcə və sadəcə 1520 manat təşkil edir. Eyni zamanda may ayında müraciət edənlər ödənişi hissə-hissə də edə bilərlər. WhatsApp nömrəsi 055 203 51 12. Bax bu nömrəsinə, bu nömrəyə yazaraq yazsanız Samin bəy hətta şəxsən də vaxt olduqca sizin bəli gün ərzində suallarınızı da cavablandıracaq. Samin bəy, qəbul necə həyata keçirilir? Yəni qəbul növlərindən də biraz danışaq. Attestatla gələ bilərlər. Bəli, Türkiyə bu günləri belə deyək də əsas üstünlük Türkiyə universitetləridir və hər kəs də müraciət edənlər 100-80% dövlət universiteti istəyir. Azərbaycanda tanınmasını istəyir. Və biz qeydiyyat olaraq lazım olan sənədləri biz valideynlərə bildiririk. Sosial şəbəkələrdə də dəfələrlə qeyd etmişik. WhatsApp üzərindən də əlaqəyə keçənlərə göndəririk. Əsas bizə lazımdır attestat. Attestatı yoxdursa 11-ci sinifdə oxursa məktəbdən arayış alır. Bir də 9-10-11-ci sinif qiymət cədvəlini məktəbdən götürür. Bu iki sənəd bizə məktəbdən alınır. Digər sənəd də şəxsiyyət vəsiqəsi hər kəsin varıdır. Bir də şəkil. Şəkillə müraciət eləyir və biz həm bu sənədlərlə Avropada müraciət eləyə bilərik, Türkiyədə müraciət eləyərik. Yəni təkcə təbii ki, dediyim o sənədləri bizə təqdim eləyəndən sonraki mərhələ bizə aiddir. Tərcümə, təsdiq, belə deyək də attestatın Türk müşavirliyində dənikliyinin alınmasına qədər, eyni zamanda universitetlərə müraciətdən tutmuş, universitetlərin qəbul vaxtlarının izlənilməsinə qədər, cavabların çıxmasına qədər artıq proses bizə aiddir. Valideyn gedir, yenə də sənədi verir, istirahətinə davam edir və yaxud da işinə davam edir. Bir də eşidir ki, bir də eşidir ki, məsələn, artıq qəbul məktubu ona atıldı. İnanın ki, bu deməli bizim tədris mərkəzlərimiz təbii ki, sayılıb, seçilən, belə deyə də, qanuni şəkildə fəaliyyət göstərən tədris mərkəzləri və xaricdə təhsil mərkəzlərinin bu işləri görməsi valideynlərimiz üçün o qədər rahatlıq gətirib ki, valideynlərimiz yəni narahat olmasınlar ki, biz necə edəcəyik, sənədləri necə düzəldəcəyik və ya uşaqlarımızı ora necə aparacaq, uşaqlarınızı belə yəni mərkəz aparır. Bu rahatçılıq bəzən onları narahat edir ki, yəni bu qədər rahat necə ola bilər? Artıq bundan şübhələnməyə başlayır. Bəli, yəni əslində özləri müraciət eləmiş olsa, onun rahat olmadığını və nə qədər məsuliyyətli, nə qədər bir belə deyək də çətin bir proses olduğunu görəcəklər. Çünki ola bilər ki, biz 6, 7, 8 universitetə belə müraciət edirik. Ortalama balı kifayət edə bilmir bəzi ixtisaslara. Yenə də başqa universitetlərə müraciət edirik. Yəni, bu seçimlər çoxdur və biz daimi həmin tələbənin %100 nəticəsinin alınması üçün belə deyək də, çətin proseslərdən keçirik. Amma əziz valideynlərimiz, heç nədən narahat olmayın və şübhələnməyin. Şübhəli heç bir şey yoxdur. Nəyə görə? Azərbaycanımızda bir çox sahələr inkişaf edir, onun kimi də təhsil sahəsi inkişaf edir və bu cür mərkəzlərin olması tam da Azərbaycan kimi bir ölkə üçün normal bir şeydir. Hətta mən əminəm ki, siz dayanmadan öz üzərinizdə işləyirsiniz. Ötən ilə nisbətən bu il daha mən baxıram, yenilikləriniz var. Yeniliklərlə gəlirsiniz. Bugün bir çox dövlət universitetlərinə onlayn müraciətlər olunur. Elə ödənişləri də, başvuru ödənişləri də onlayn şəkildə bank hesabına ödənilir. Məsələn, bizdə də bir çox yeniliklər var. Bu günləri etibarnamə üçün biz onlayn şəkildə də
etibarnamə verə bilirik. Amma çətin bir yolu seçirik, gedirik notarusa, həmin şəxsə 1-2-3 saat, 4 saat vaxt itirib etibarnamə veririk. Bu bizim vaxtımızı alır. Bəli. Amma yeniləşən bir dünyada, müasir bir dövrdə biz bunların hamısını daha qısa zamanda edə biliriksə, bu bir üstünlükdür və bunlar da bizə müraciət etmələri və bizə inanmaları təbii ki, gəlib bizdən görüşəndən sonra nəticələrimizi görəndən sonra buna aydın şəkildə əmin olacaqlar. Əmin olacaqlar və bir daha mən kampaniyanı xatırlatmaq istəyirəm ki, Türkiyədə oxumaq istəyirsinizsə, o zaman nömrə 1 tədris mərkəzində möhtəşəm bir kampaniya var. Türkiyə dövlət universitetlərinə qəbul, qeydiyyat, təhsil haqqı, yol xərci sadəcə 1520 manat təşkil edir və eyni zamanda siz may ayında müraciət etsəniz, ödənişi hissə-hissə də edə biləcəksiniz. WhatsApp nömrəsi 055-203-5112. Diplomlar tanınırmı? Hansı universitetlər və hansı ixtisaslara qəbul həyata keçirirsiniz? Bu günləri biz Türkiyədə dövlət universitetləri və özəl universitet olmaqla bəlkə də valideynlər, məsələn, xəyal eləmir, 100-ə yaxın, bəlkə də 100-dən çox universitet var ki, həm dövlət, həm özəl. Onların qəbul prosesi həm imtihanla, həm də atestatla. İmtihan nəticəsi varsa, dövlət imtihan mərkəzindən və yaxud da hər hansı bir beynəlxalq sertifikatı və yaxud da Türkiyəyə qəbul prosesi olan YÖS nəticəsi varsa, onunla da müraciət edə bilərlər və burada imtihanla və yaxud da imtihansız getməkdə dövlət universitetləri eynidir, dəyişmir. Yəni, diplom olaraq imtihanla da geçsən tanınacaq, imtihansız da geçsən tanınacaq. Yəni, bütün bunlar dövlət universitetləri olduğu üçün, yəni əsas üstünlüklər, hətta özəl universitetlər belə Azərbaycanda tanınır. İxtisas olaraq beynəlxalq münasibətlər, iqtisadiyyat bölümləri, maliyyə, marketing, və dövlət idarəçiliyi, ictimai əlaqələr, psixologiya, sosiologiya, mühəndislik bölümlərinə müraciət eləmək olar. Və rəsimlərdə də, şəkillərdə də gördük ki, uşaqlar necə sevinə-sevinə həmin qəbul olduqları universitetə gediblər və Samin bəy şəxsən də o şəkillərdə gördük, özü də onların yerləşdirilməsində iştirak edir. Təşəkkür edirəm bunun üçün, həm də studiyamıza gəldiyiniz üçün. Hörmətli tamaşaçılarımız, bir daha xatırladım ki, studiyamızın qonağı nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənov idi. Belə, ikinci hissədə görüşəcək. Xaricdə təhsil almaq istəyənlərin nəzərinə nömrə 1 tədris mərkəzi və ISS Beynəlxalq Təhsil Şirkətinin əməkdaşlığı ilə xaricdə təhsil indi daha asan və güvənli oldu. Türkiyə, Ukrayna, Rusiya, Amerika, Kanada və Avropa ölkələrində bakalavr və magistr təhsili üçün tələsin. İxtisaslar, tibb, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, mühəndislik, memarlıq, müəllimlik və s. Telefon 055-203-51-12. İmtihan nəticələriniz heç də ürək açan deyil. Hörmətli valideynlər, əmin olun ki, buna görə məyus olmağa dəyməz. Çünki ikinci şans hər zaman vardır. Odur ki, vaxt itirmədən Türkiyənin ən qabaqcıl universitetlərinə müraciət etmək üçün mərkəzimizə yaxınlaşın. Yalnız atestatınızla istənilən universitetə qəbulunuzu əldə edin. Xaricdə təhsil mövzusu ilə davam edirik və studiyamızın qonağı Interstudent Xaricdə Təhsil Mərkəzinin baş mütəxəssisi Firuzə Hacılıdır. Firuzə xanım, xoş gördük. Xoş gördük. Sizin. Və yenə də qeyd edim, yağışlı, yağmurlu havada heç kəs çölə bayra çıxmaq istəmir, amma iş başında olanlar məsuliyyətini dərk edir və Firuzə xanımda təşəkkür edirik ki, yalnız buraxmadınız, gəldiniz və studiyamızdasınız. Gəlin Interstudentdən yenə də tanışlıq edək. Əlbəttə ki, artıq biz dəfələrlə sizin studiyanızın qonağı olmuş və mən ilə gəlir ki, artıq hər kəs Interstudentin adı gəldikdə söhbətin nədən getdiyini, nədən bəhs edildiyini çox rahatlıqla bilir. Interstudent artıq 11 ildir ki, fəaliyyət göstərən, rəsmi halda fəaliyyət göstərən qanunu və hüquqi çərçivələr əsasında və fəaliyyətini davam etdirən və peşəkar komanda heyəti ilə işini uğurla başa vuran bir xaricə təhsil mərkəzidir ki, hər il minlərlə tələbənin qəbulunu həyata keçirdi və minlərlə ailəyə bu sevinci yaşadan bir mərkəzdir. Aydındır. Və ikinci bölümümüzə keçid almamışdan öncə tamaşaçılarımız bir video çarx izlədilər və orada siz hətta iştirak edirsiniz və atestatla qəbul Interstudent həyata keçirir. Ümumiyyətlə, imtihansız qəbulla bağlı bizim tamaşaçılarımıza nə kimi məlumatlar vermək istəyirsiniz? Ümumiyyətlə, hamıya da məlumdur ki, Türkiyə olsun və yaxud da digər ölkələr olsun, qəbul prosesi ilkin olaraq imtihanla həyata keçirilir. Siz, yəni, hər kəs də bilir ki, Türkiyəyə qəbul məsəl üçün danışdıqda ilkin olaraq SAT və yaxud da YÖS imtihanı
nəticəsi tələb olunur ki, digər bir alternativ və daha rahat bir yol var, hansı ki, imtihansız qəbuldur ki, bu da tələbələrin ən çox üstünlük verdiyi bir yoldur. Nəyə görə? Çünki heç bir imtihan həyəcanı keçirmirlər, heç bir stres keçirmirlər, yəni olacağına və yaxud da olmayacağına dair şübhə yaranmır. Çünki tam güvənilir bir mərkəzə yaxınlaşaraq işlərini konkretləşdirib, dəqiqləşdirirlər ki, bu əsasda arzuladıqları, xəyalını qurduqları universitetin və peşənin sahibi olmağı üçün bu seçim edirlər. Burada bir də tamaşaçılarımızın nəzərinə bir şey çatdırım ki, bəlkə biraz yanlış anlaşılma olur. Bəzən bizim tamaşaçılarımız düşünürlər ki, bu imtihansız qəbulu və atistatla qəbulu hər hansısa bir şirkət edir, məsəl üçün Interstudent və ya digər bir xaricə təhsil mərkəzi. Bu belə deyil. Bu digər o hansı ki ölkəyə getmək istəyir, ya Türkiyə, ya o Avropa ölkələri olsun, Polşa olsun, Rusiya olsun və Avropanın müxtəlif ölkələrində bu bir proqramdır, qəbul olmuş proqramdır. Rəsmi. Ki, rəsmi bir proqramdır, qəbul olunub ki, xarici tələbələrə biz belə bir şans təqdim edirik ki, gəlsin, atistatla təhsil alsın. Eynən. Belə, bizim ölkədə də eyni xarici tələbələr üçün belə bir proqram var, belə bir şans var. Yəni, bu da aydınlıq getirir. Amma, hə, şirkətin nə dərəcədə güvənilir olub-olmamasını təbii ki, sizin haqqınız var araşdırmağa ki, araşdırın. Doğrudur mu? Çünki özünüz də qeyd etdiniz ki, biz qanuni çərçivələr əsasında fəaliyyətimizi göstəririk. Bax, bu önəmlidir əslində. Amma burada atistatla mı qəbuldu, imtihanla mı qəbuldu? Bu deyil məsələ. Məsələ həmin şirkətin doğru-dürüst işləməsidir. Yönləndirməsi. Doğru-dürüst seçim etməsi və düzgün yönləndirməsidir. Çox düzgün vurğuladınız. Mənə dəfələrlə müraciətlər olur ki, yəni orada, yəni mən tələbələrə və valideynlərə bunu dönə-dönə tapşırıram ki, çox rahatlıqla siz əmin ola bilərsiniz ki, sizin övladınız oxuduğu universitetdə imtahanla qəbul olan tələbələrdən heç bir fərqi olmayacaq. Şəxsən mərkəz olaraq biz onlara tələbələrin, yəni qazandıqları qəbuldan sonra birinci var qəbul kağızı alırlar. İkinci etap onları biz mərkəz olaraq qayıtlarını həyata keçirir ki, qeydiyyatlarını. Onların öyrənci bəlgələri alınır ki, bu sənədi rəsmi halda aldıqdan sonra siz digər tələbələrdən heç də seçilmirsiniz. YÖS-dən və yaxud da SET-inə gələn tələbələrdən heç bir fərqiniz olmur. Yəni, siz özünüz də rəsmi universitetin yəni sistemində belə sizin adınız çıxırsa, siz artıq o oranın rəsmi tələbəsi sayılırsınız. Bir də bir şey də vurgulamaq istəyirəm ki, hörmətli tamaşaçılar, siz düşünməyin ki, hal-hazırda mən bu verilişi, bilik saatı verilişini aparıram və mən deyək ki, qonaqlarım xaricdə təhsil mərkəzindən gəlir deyə mən bunu deyirəm. Xeyr, sadəcə mən istəyirəm ki, siz də biləsiniz, məlumatlı olasınız ki, dünyada belə bir proqram var. Bundan heç bir şübhəniz olmasın və övladınız əgər ora getmək istəyirsə və belə bir şans varsa, niyə bu şansdan istifadə etməsin? Bunun bizim çalışdığımız şirkətlərindən heç bir əlaqəsi yoxdur, yəni mənim söylədiklərim. Bunun sadəcə mən əminliklə bildiyim bir şeydir deyə deyirəm. Amma yenə qeyd edirəm, şirkətləri seçərkən araşdırın, analiz edin, əmin olduqdan sonra o şirkətlərlə çalışın. Yəni, bu qədər deyə bilərəm. Çünki biz özümüzdə müəyyən bir seçim eləyəndə şəxsi həyatımızda olsun, öz planlarımızla bağlı, yəni, araşdırırıq, müəyyən yerlərə təbii ki, araşdırmalar edirik ki, bu hər kəsin, mən valideynlərə də bilirəm, bu hər kəsin ən təbii haqqıdır. Hətta mənim yanıma gələn valideynlərə bildirirəm ki, siz buradan sonra da gedib araşdıra bilərsiniz. Amma əmin olun ki, yəni, ən dürüst və dəqiq cavabı aldıqdan sonra valideyn artıq rahatlıqla öz seçimini eləyə bilir. Bəli. Buna aydınlıq gətirdik. Çünki vaxt daralır. Bunu bilin. Şans var. Atistatla təhsil ala bilərsiniz övladlarınız. Bu şansı onların əlindən almayın. Nədir, nədir? Sizin ağlınızda çoxlu şübhələr var. Şübhələri aradan qaldırmaq da mümkündür. Və hansı ölkələrlə əməkdaşlıq eləyirsiniz? Hansı universitetlərə? Hansı qəbul növü mümkündür? Atistatı dediniz bəli, digər növlər. Bir də ixtisaslardan da danışaq ki, hansı ixtisaslara müraciət etmək olar. Təbii ki, ilk öncə onu qeyd edeyim ki, bizim əməkdaşlıq etdiyimiz ölkələrin başında Türkiyə, Rusiya, Ukrayna və Avropa ölkələrindən Polşa, Litva, Latviya və bu kimi ölkələr durur ki, təbii ki, hər birinin qəbul prosesi demək olar ki, imtihansız, yəni eynidir. Lazım olan sənədlərlə mərkəzimizə yaxınlaşırlar və heç bir imtihansız qeydiyyatdan keçirirlər və digər geri qalan bütün işləmləri mərkəz olaraq biz həyata keçiririk ki... Nələri? Bax, dediniz, digər bütün işləri biz həyata keçiririk. İlkin olaraq, bəli, ilkin olaraq mən lazım olan sənədləri sadalayım. Hansı ki, lazım olan sənədlər atestat, atestatın hələ almayıbsa tələbə, məktəbdən oxuduğuna dair
dair arayış, transkript, 4-5 ölçüsünde fotoşəkil, şəxsiyyətini təsdiq edən sənəd və yaxud da pasport, xarici pasportunu götürüb bizə yaxınlaşmaları kifayət edir. Dediyim kimi, bütün ölkələr üzrə qəbul prosesi eynidir. Eynilə bizə ola bilər ki, daha çox Türkiyədən müraciətlər olunsun. Çünki yəni coğrafi yaxınlıq qardaş ölkə olması daha çox oranın seçimini edir tələblər. Lakin xüsusi bir Rusiya kütləmiz var. Xüsusi bir Polşa kütləmiz var. Məsəl üçün hal-hazırda magistr tələbələri və yaxud da bakalavr tələbələri xüsusilə Polşanı seçim edirlər. Nəyə görə? Yəni Avropa ölkələrindən Litva, Latviya və digər ölkələr də var, düzdür. Lakin Polşa yaşam xərcləri münasib olan Avropa ölkələrindən öndə gəldiyi üçün daha çox Polşaya seçimlərimiz olur və təhsil haqqı da nisbətən münasibdir digərlərlə müqayisədə ki, orada hətta iş imkanları da yaranır tələbələrimiz üçün və Avropaya çıxışdır Polşa, mən deyə bilərəm ki, çox rahatlıqla və dediyim kimi Polşanın mərkəzi Varşava şəhərindən tutmuş Lodz, Krakow, Lublin və digər bütün şəhərlərində rahatlıqla qəbul prosesi həyata keçirilir. Eynilə də Rusiyada, eynilə də digər ölkələrdə. Və bir daha xatırladıram ki, Interstudent Xaricdə Təhsil Mərkəzinin baş mütəxəssisi Firuzə Hacılı bizimlədir və bütün bu imkanları Interstudent Xaricdə Təhsil Mərkəzi sizə verir ki, siz Türkiyə, Avropa ölkələri ki, sadaladı bizə Firuzə xanım və eyni zamanda Rusiya. Seçim artıq sizindir. Kim hansı istiqamətə getmək istəsə, istənilən universitet və ixtisaslar, məsəl üçün hansı ixtisaslar daha çatandır? Təbii ki, ən çox məşhur olan ixtisaslar var. Daha çox seçilir hansı ki, başda tibb olmaqla, tibbdir, hüquqdur, mühəndislik fakültəsinin bölümləridir, inşaat mühəndisliyi, kompüter mühəndisliyi, yazılım mühəndisliyi və yaxud da memarlıq, iqtisadi dairə bilimlər fakültəsi deyilir ki, yəni burada iqtisadiyyat, maliyyə, bank işi, turizm və hətta digər bölümlər üzrə də yəni müraciətlər çox olur. Təbii ki, biz ilkin öncə konsultasiyalar zamanı tələbənin potensialına baxırıq. Seçim edə biləcəyi ixtisasa uyğun universitetləri təklif edirik və konsultasiyamız ərəfəsində təbii ki, ortaq bir məxrəcə də gəlirik. Tələbənin istəkləri öndə tutularaq, onun potensialına da biz nəzər yetirərək, dediyim kimi, hər bir mütəxəssis eyni zamanda bir psixoloji yanaşmada da yəni çalışmalıdır ki, psixoloji yanaşmada bulunsun, hansı ki, tələbələrə onların yaşayacaqları, yaşaya biləcəkləri şəhərdən tutmuş, seçim eləyə biləcəkləri və hətta oxuya biləcəkləri ixtisasla bağlı ətraflı məlumata sahiblənməlidirlər ki, düzgün də yönləndirə bilsinlər. Və bir tək bakalavr pilləsi deyil, hörmətli tamaşaçılarımız, magistratura pilləsinə də Interstudent Xaricdə Təhsil Mərkəz vasitəsilə gedə bilərsiniz. Hətta Polşaya daha çox, Firuzə xanım deyə elədi ki, Polşaya gedənlər çoxdur. Ümumiyyətlə, buraxılış imtahanları oldu, hətta qəbul imtahanlarında bir neçə qruplar üzrə oldu. Ümumiyyətlə, bu gözləmək lazımdırmı? Xaricdə təhsil almaq istəyənlər bu nəticələri gözləməlidirlərmi? Necə olmalıdır? Mən onu qeyd edeyim ki, qəbullarımız bizim yanvar ayından başladı və kifayət qədər artıq müəyyən bir kütlə qeydiyyatdan keçibdir ki, indən belə də təbii ki, imtihan nəticələrini gözləyən tələbələrimiz, valideynlərimiz də var ki, ilk öncə onların hər birinə uğurlar arzu edirik və lakin onu da qeyd etmək istəyirəm ki, vaxt itirmədən qeydiyyatdan keçdikləri zaman həm əsas ixtisaslardan, əsas kontenjanlardan yararlanmış olacaq. Həm də ki, endirimli faydalı qiymətlərdən yararlanmış olacaqlar ki, yəni bu ixtisasların hər biri ola bilər ki, önümüzdəki aylarda məhdud sayda qalsın sayları və həmin aylarda məhdud sayda qaldığı üçün müəyyən bir fərqlər də ola bilər ki, bu yüzdəndir ki, tələbələrimizə yaxın zamanlarda qeydiyyatdan keçməyi tövsiyə edirik ki, həm endirimlərdən yararlansınlar, həm də ki, xüsusi ayrılmış əsas kontenjanlardan yararlansınlar. Çünki hər bir universitet məhdud sayda bir kontenjan ayırır, yəni hər bir universitet üçün bəlirli bir sayı olur ki, yəni ola bilər ki, sizin arzuladığınız universitetdə həmin yer üçün artıq 1 və yaxud da 2 və yaxud da 5 məsəl üçün kontenjan qalıbdır ki, günü-gündən qeydiyyatlar davam edir və həmin kontenjanlar ola bilər ki, əldən çıxsın. Və tələsin, araşdırmanı biraz sürətləndirin, çünki yerlər də məhduddur, vaxt da sürətlə uçur. Ona görə bu ilki fürsəti qaçırmayın, çünki il və il fərqli-fərqli qanunlar ola bilər. Hətta sizin dırnaq arası yaxınlaşdığınız bu attestatla qəbul növü də bilmək olmaz. Gələn edilən bu şans sizə veriləcək ya verilməyəcək. Ona görə hər şeyi vaxtında etmək lazımdır. Yeri gəlmişkən, sizin xidmətlərinizə transfer və orada yataxananın təşkili.
Hər biri, az öncəki görüntülərimizdə də bəlkə gördülər, izləyicilər gördülər. Çünki biz özümüz mərkəz olaraq transferi təşkil edirik. Yəni, qəbul prosesindən sonra artıq mərkəzimizin daxilində tələbələrimizə, valideynlərimizi yönləndiririk transfer şöbəsinə ki, seçim eləyəcəkləri yataqxananı seçsinlər və transferlə bağlı məlumatları əldə etsinlər və tələbələrimizi artıq avqustun sonundan etibarən mərhələli formada tələbələri istiqamətlərinə, yəni hansı seçim etdikləri universitetə, şəhərlərə transferlərinə həyata keçiririk. Və bu, az öncə də siz vurguladınız ki, Türkiyədə hansı qəbul, yəni hansı daha çox müraciətlər olunur. Bakalavr pilləsindən biz daima danışırıq, bakalavr qəbulundan danışırıq, lakin eyni zamanda bizim xüsusi bir magistr kütləmiz də var. Hansı ki, Türkiyədə həm əyani, həm də qiyabi formada magistr təhsili almaq mümkündür ki, digər ölkələrdə də, Rusiyada da məsəl üçün əyani və qiyabi formada, eyni ilə Polşada əyani formada magistr təhsillərini ala bilərlər ki, daha çox MBA xarakterli ixtisaslar yönümlü, yəni müraciətlər olsa da, müraciət ixtisas seçimimiz kifayət qədər çoxdur ki, magistr tələbələri də rahatlıqla müraciət edirlər və yəni dediyim kimi artıq mərkəzimizin müəyyən bir magistr kütləsi var ki, qeydiyyatdan keçirlər və magistr təhsili alırlar. Həm Türkiyə, həm də digər ölkələrdə. Yəni, bilin ki, bir tək bakalavr deyil, magistr pilləsinə də siz Interstudent Xarici Təhsil Mərkəzi ilə gedə bilərsiniz. İstər Türkiyə, istər Avropa ölkələri, heç fərq etməz. Ümumiyyətlə, Firuzə xanım, deməli, Türkiyədə təhsil almaq çətindirmi, Avropa ölkələrində təhsil almaq çətindirmi? Valideynlər həm bu təhsilin biraz çətin olmasına və ümumiyyətlə, övladlarının bir xarici ölkəyə gedib orada tək başına necə edəcəklər deyə çox narahat olur. Valideyn o halda narahat olur. Siz təcrübənizlə bölüşür. Çünki bilirəm ki, Interstudentdə çalışan mütəxəssislərin çoxu elə xaricdə təhsil almış mütəxəssislər. Eynən. Yəni, həm də valideynləri hər zaman biz dinləyərkən nəyə şahid olur? Valideyn o halda narahat ola bilər ki, tələbəni yola saldı Türkiyəyə, ola bilsin ya da özü apardı, yerləşdirdi, heç bizim vasitəmizdə yox. Onun sonradan onun hər hansısa bir məsələsi ilə bağlı zəng edib də məlumat ala biləcəyi bir şəxs olmur. Lakin mərkəzlərə müraciət etdikləri zaman, xüsusilə Interstudent mərkəzinə müraciət etdiyi zaman onun artıq yəni tələbənin gedişatı ilə bağlı və yaxud da yataqxanası ilə bağlı və yaxud da hər hansı bir əskərlik ilə bağlı möhlət hüququ alması ilə bağlı alacağı sənədlə bağlı və yaxud da digər suallarla bağlı müraciət eləyə biləcəyi bir mərkəz, bir mütəxəssis olur ki, onlar rahatlıqla biz yəni bunu inanaraqdan, buna güvəncə yarananaraqdan bizə müraciət eləyirlər. O halda artıq valideyn də rahat olur ki, mən artıq könül rahatlığı ilə övladımı göndərə bilərəm. Çünki burdan alırlar transferlə mən yola salıram, bələdçi ilə birlikdə yerləşdirirlər orada. Yəni artıq hamısına sona qədər daşıyırsınız. Bəli, yəni tələbələrin tam yanında oluruq. Bir də nəzərə alsaq ki, əziz valideynlərimiz, mən bilirəm ki, siz ola bilməz ki, təbii ki, hər kəsə şamil olunmur, amma bəzi yeni yetmələrimiz var ki, yeni yetməlik dövrü bilirsiniz ki, özəl bir dövrdür və bu dövrdə uşaqların hal və hərəkətlərində biraz fərqliliyi ola bilər. Onlar məsəl üçün sizin telefonlarınıza cavab verməyə bilərlər, mesajlarınıza da cavab verməyə bilərlər. Ki, bilirəm, üzləşmişsiniz belə bir şeylərlə. Ona görə həm də mən sizə bir şey deyim. Uşaqlar valideynlərin nə qədər çox sevsələr də bəzən onlardan, yəni ünsiyyətə girmək istəməyə bilirlər. Bu reallıqdır. Təbii ki, yaxşı bir şey deyil. Ona görə düşünürəm ki, siz onlarla mütləq şəkildə bir əlaqə çalışırsınız. Qeyd etdiyiniz məsələyə təcrübəmizdə rast gəlmiş. Hətta bu yaxın zamanlarda bir valideyn müraciət elədi mənə ki, tələbəyə ulaşa bilmirəm. Təbii ki, belə şeylər nadir hallarda baş verir. Yəni, mən hər bir tələbəyə məsuliyyətli olmağı buradan tövsiyə edirəm ilkin öncə. Ulaşa bilmirdi tələbəyə və bizim təbii ki, qruplarımız var, WhatsApp qruplarımız tələbələrlə, hər bir universitetin hər bir tələbələrlə olan qruplarımız var ki, direkt orada məsəl üçün yazır ki, bu tələbə valideynlə əlaqə saxlasın. Anında tələbə deyil də yandakı dostu bizə yazır ki, hal-hazırda telefonda problem var, narahat olmayın, indi özü valideynlə əlaqə saxlayacaq. Yəni, bu mənim təcrübədən keçirdiyim bir hadisədir ki, ona görə də valideynlərə tam arxayınlıqla bildirə bilərəm ki, yəni, təbii ki, övladlarının öz məsuliyyəti olmalıdır, o öz yerində. Lakin biz də öz öhdəmizə düşəni nədirsə sonuna qədər etməyə çalışırıq. Yeri gəlmişkən, bax, bu tələbə namizətlərin və artıq tələbə adını qazananlarla siz söhbətlər aparırsınızmı ki, orada özünüzü necə aparmalısınız, dərslərdə necə iştirak etməlisiniz? Yeri gəlmişkən, ora böyük ölkədir, orada çox şeylər, yəni, belə deyə də, inşallah ki, olmaz. Bu, hər kəsin özündən asılıdır, düşünürəm ki, vaxtı-vaxtında dərsə gedib, vaxtı-vaxtında evə gələndən sonra, mən düşünürəm ki, gecə saatlarda çöldə barda gəzbədikdən sonra, inşallah ki, heç kimin başına heç nə gəlməz. Amma bu, məsuliyyəti dərk etmək üçün və məsuliyyətlərini bilmələri üçün söhbətlər aparırsınızmı? Əlbəttə ki, yəni ilk öncə onu qeyd edeyim ki,
məsəl üçün yataqxanaya yerləşdirdiyimiz tələbələrdə yataqxanalarda xüsusi nəzarət olur. Hətta ola bilər ki, tələbə part-time bir işdə işləyir. Əgər tələbə part-time bir işdə işləyirsə belə yataqxana tələb edir ki, sən əgər gec saatlarda yaxınlaşacaqsan, yəni girişi gec saatlarda edəcəksənsə, işlədiyin yerdən bir dilekçə və ya arayış gətirəcəksən işlədiyinə dair. Yəni bu xüsusi nəzarət yataqxanalarda Türkiyədə olsun və digər ölkələrdə olsun ki, xüsusilə Türkiyədə yataqxanalarda bu ciddi nəzarət var. Ona görə daha çox seçimlər yataqxanalardan yana olur və az öncə də qeyd elədiyiniz kimi hansı ki, yəni tələbələrə bildirirsiniz ki, ilk öncə hər bir yəni tələbə öz ailəsindən ziyadə ölkəmizi təmsil eləyir. Yəni Türkiyədə olsun və ya da digər bir ölkədə olsun, ölkəmizi təmsil eləyir ki, artıq onlar 11-ci sinifi bitirmiş, artıq yetkinləşmiş bir gənc olaraq özləri də o düşüncədə və o fikirdə olmalıdırlar ki, biz ölkəmizi təmsil eləyirik, dərslərimizdə olsun, hərəkətlərimizdə olsun, tam nizamlı və intizamlı olmalıyıq ki, ən azından dediyim kimi ölkəmizi təmsil edirik. Bəli, və nə valideynləri, nə də burdan sizin məsuliyyətinizi daşıyan qurumlar var. Məsəl üçün, xaricdə təhsil şirkətləri var ki, siz onları təbii ki, məyus etməməlisiniz və təhlükəsizliyinizin təmin olunmasını biraz da özünüz yəni dərk etməlisiniz ki, belə olmaz. Çünki bu məsələlər valideynləri həqiqətən ən çox narahat edən məqamlardan. Təbii ki, hər kəs istəyir ki, övladı oxumuş olsun, təhsilli olsun, amma onun təhlükəsizliyi hər şeydən də önəmlidir, öndədir. Bu məsələyə də aydınlıq gətirdik. Qərar verə bilməyən bizim ailələrimiz var. Bilirsiniz də, ümumiyyətlə bizdə qəbul imtahanları, buraxılış imtahanları, bu, böyük bir hadisədir və çox maraqlıdır, çox gözəl bir hadisədir və universitet seçimi də, elə də deyək ki, ixtisas seçimi də ailələrdə çox belə müzakirə olunur, ailəvi şəkildə. Amma yenə də qərar verə bilmirlər. Mən bilirəm ki, hal-hazırda bir çox ailələrdə bunun müzakirəsi gedir. Yəni ki, tələbəmizi, övladımızı göndərəkmi, göndərməyəkmi? Xüsusilə qız övladı olan ailələrdə bunun müzakirəsi xüsusilə gedir ki, yəni göndərə bilərikmi? Yaxud da burada bəlkə qazandı və yaxud da buradakı nəticələri gözləyirlər. Bu ərəfə biraz, yəni bu period biraz həyəcanlı perioddur və tam olaraq nə edəcəklərini bilmədikləri bir aşama olduğu üçün düşünürəm ki, burada da siz çox yaxşı vasitəçi olursunuz ki, biz də buradan onlara bütün suallarını aydınlatmaq üçün yardımcı oluruq ki, az öncə də qeyd etdiyim kimi, əgər interstudent mərkəzinə yaxınlaşarlarsa, onların A-dan Z-yə bütün məsələlərini, yəni biz yönədəcəyimizə dair, bütün işləmləri, bütün prosesləri biz görəcəyimizə dair, təbii ki, bunun əsasında biz qəbulun alınması və yaxud da transferin təşkili, yataqxananın təşkili, bu kimi xidmətlərimizi həyata keçirəcəyimizə dair olan ödənişsiz konsultasiyalarımızın nəticəsində artıq sonunca gələ bilirlər. Yəni, müəyyən bir qərarlar verə bilirlər ki, bəli, biz rahatlıqla artıq xarici təhsil seçimini edə bilərik. Yeri gəlmişkən, buradan təbii ki, siz bilirəm ki, sizə müraciət edənlərə bu konsultasiyaları verirsiniz. Amma buradan televiziya vasitəsilə daha geniş kütləyə hitab eləyə bilərsiniz və müraciət edə bilərsiniz və izah edə bilərsiniz ki, xaricdə təhsil almağın üstünlüyü nədir bir gənc üçün? İlk öncə, təbii ki, yəni hər Azərbaycandakı təhsil təbii ki, günü-gündən inkişaf edir. Azərbaycanın təhsili günü-gündən inkişafa doğru getməkdədir. Lakin hər bir gənc dünyaya açılmaq, dünyadakı digər təhsillərdən faydalanmaq istəyir ki, dünya görüşünün artırılması baxımından və ondan da əlavə, keçən efirlərdə də mən dəfələrlə bildirmişəm ki, xarici təhsil alan gənclərimiz üçün gələcəkdə iş imkanları daha yüksək olur. Nəinki xaricdə, hətta xaricdə də qalıb öz iş imkanlarını davam etdirə bilərlər. Bu imkan yarana bilər onlar üçün. Amma ölkəmizə qayıtdıqları zamanda müraciət eləyən, hər hansı bir vakansiya üçün müraciət eləyən 10 nəfərdən biri və yaxud da ikisi xaricdə, Türkiyədə, Polşada təhsil almış bir gəncdirsə, əmin olun ki, öncəlik onların olacaqdır. Əmin olun ki, ən birinci onlar o vakansiyanın sahibi olacaqları götürüləcəklər. Bu da bizim valideynlərimizin nəzərinə, əgər övladınız xaricdə təhsil almaq istəyirsə, niyə sualını verməyin? Çünki birincisi o övladınızın öz fikri var, öz düşüncəsi, öz istəyi, öz arzusu, öz xəyalları var. O xəyalları təbii ki, qarşısını almaq olmaz qəti şəkildə və üstünlükləri, mənfilikləri nələrdirsə bir özünüzdə nəzərdən keçirin. Nəzərdən keçirdikdən sonra hətta gəlin mütəxəssislə məsləhətləşin və tam qərar verildikdən sonra da təbii ki, övladınızı rahatlıqla yola sala bilərsiniz. Digər bir üstünlüyünü də vurğulamaq istəyirəm. Digər bir üstünlük də ondan ibarətdir ki, Türkiyədə qiyabi təhsil üstünlüyü var. Hansı ki, ölkəni tərk etmədən, yəni
Yəni, ola bilər ki, getmə şansı yoxdur, hər hansısa burada bir məsuliyyəti var, hər hansısa bir öhdəlikləri var və yaxud da işləyir və yaxud da evdar xanımlar diplom almaq istəyirlər, təhsil almaq istəyirlər. Bu kimi istəkləri olan tələbələrimizə də buradan üzümü tuturam və bildirirəm ki, siz Türkiyədə qiyabi formada, başda biznesin təşkil və idarə olunması, səhiyyənin idarə olunması, ictimaiyyətlə əlaqələr, dövlət idarəçiliyi, turizm, tarix, sosiologiya bu kimi sahələrdə qiyabi formada çox münasib şərtlərlə və çox münasib təhsil haqqı ödənişi ilə rahatlıqla təhsil ala bilərsiniz, hansı ki canlı dərslərə daxil olmurlar, şəxsi kabinetlərindən dərsləri ilə tanış olurlar və ildə iki dəfə bizim mərkəzimiz tərəfindən təşkil olunan turlarla imtihan mərkəzlərinə gedirlər və imtihanlarını orada verib geri dönürlər. Hansı ki, buna da biz mərkəz olaraq bələdçilik edirik. Çox gözəl, yəni təhsili bu qədər əl çatan edir. Bəli. Student xaricdə təhsil mərkəzi. Mən çox təşəkkür edirəm Firuzə xanım gəldiyiniz üçün. Student xaricdə təhsil mərkəzinin baş mütəxəssisi Firuzə Hacılı bizimlə idi. Biz isə qısa aradan sonra təbii ki, davam edəcəyik. Bizdən ayrılmayın. Birlər. İmtihan nəticələriniz heç də ürəkaçan deyil. Hörmətli valideynlər, əmin olun ki, buna görə məyus olmağa dəyməz. Çünki ikinci şans hər zaman vardır. Odur ki, vaxt itirmədən Türkiyənin ən qabaqcıl universitetlərinə müraciət etmək üçün mərkəzimizə yaxınlaşın. Yalnız attestatınızla istənilən universitetə qəbulunuzu əldə edin. Bəli, hörmətli tamaşaçılarımız, bizim proqramımız davam edir. Bilik saatını izləyirsiniz. Efirimizə gec qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq və nəzərinizə çatdırmaq istəyirəm ki, bu günlərdə, bu aylarda aktual mövzu və məsələ olan xaricdə təhsil mövzusudur və buna görə də çalışırıq ki, bilik saatı olaraq bu mövzuna bağlı sizə daha çox və daha ətraflı məlumat verək və beləliklə ƏRTƏ Qrup Xaricdə Təhsil Mərkəzinin deməli Türkiyə üzrə təhsil mütəxəssisi Müşfiq Cəbrayılov studiyamızdadır. Müşfiq bəy, salamlayıram. Salam, xoş gördük sizi. Müşfiq bəy, xaricdə təhsil şirkətlərimiz çoxdur. Olması da yaxşıdır, pis hal deyil, amma təbii ki, istəyərdik ki, siz də ƏRTƏ Qrupu təqdim edəsiniz bir şirkət nümayəndəsi olaraq. Buyurun. Mən efir vasitəsilə bütün tamaşaçıları salamlayıram buradan. Şirkətimiz 2017-ci ildən itibarən ƏRTƏ Qrup Akademi olaraq fəaliyyətini davam etdirməkdədir. Biz dünyanın müxtəlif ölkələrindən, Türkiyə, Avropa, hatta Amerika ali məktəblərində qəbul proseslərini həyata keçiririk. Fəaliyyətə başladığımız gündən bugünə qədər də onlarla tələbənin qəbul prosesini həyata keçirdik. Biz Təhsil Nazirliyi tərəfindən tanınmayan heç bir universitetdə əməkdaşlıq etmirik. Qəbullarımız yüzü ilə zəmanət veririk və bütün sənədləşmiş işləmləri qanunlu yolda həyata keçirilir. Aydındır. Amma bildiyim qədər, deməli, ƏRTƏ Qrup bir tək xaricdə təhsil qeydiyyatlarını, qəbulunu həyata keçirmir. Həm də kurslarınız da var, tömər kursları, YÖS kursları. Bu kurslar nə üçün lazımdır və necə təşkil edirsiniz? Şirkətimizin daxilində həm YÖS, həm də tömər kursları daxildir. YÖS kursları İstənilən bir abituriyent, 8, 9, 10-cu sinifdə oxuyan abituriyentlər, əgər YÖS imtihanlarında iştirak etmək istəyirlərsə, YÖS kurslarımıza daxil ola bilərlər. YÖS kursların əsas səbəbi odur ki, yəni bir abituriyent Türkiyədə istədiyi bir universitetin daxilində olan YÖS proqramına, YÖS imtihanlarında iştirak edə bilərlər. Bu YÖS proqramının əsas məqsədi ondadır ki, içində riyaziyyat və məntiq olaraq imtihan götürür tələbələrdən. Burada istənilən tələbə tibb üzrə, hüquq üzrə və yaxud mühəndis üzrə təhsil almaq istəyirsə, YÖS kurslarında iştirak edə bilər. Bir digər də tömər kurslarıdır. Tömər kursları tələbə qəbul olduqdan sonra, daxil olduğu, qəbul olduğu universitetə gedib illik ödənişi ödədikdən sonra universitet daxilində o tömər kursuna tabi tutulur. Və tömər kursunda bakalavr səviyyəsi üçün minimum B2, magistr səviyyəsi üçün minimum C1 səviyyəsində bal toplamalıdır. Bunu da çətinlik çəkən tələbələrimiz... Türk dilindən bəl toplamalıdır. Türkçə yetərlilik sınavı deyirlər buna Türkiyədə. Türkiyə yetərlilik sınavı, yəni burada tələbənin danışması, yazım şəkli və digər proseslərdən imtihan tutulur. Yəni bizim dildə orada... Təhsilə başlamamışdan öncə. Bəli, bəli, təhsilə başlamamışdan öncə. Demək ki, Müşfiq bəy, o zaman belə çıxır ki, siz həmin deməli tələbənin Türkiyədə qəbul olduqdan sonra
o imtihandan yaxşı keçməsi üçün burada həmin türk dili kurslarını təşkil edirsiniz? Ders tədrisinə başlamadan öncə universitet tərəfindən tömər dərsin, tömər imtihanına tabi tutulur. Yəni burada türk dilindən necə Avropa ölkələrinə getdiyiniz zaman ingilis dilindən bir müəyyən səviyyədə bal toplamalısınız. Türkiyədə türk dilindən yəni müəyyən səviyyədə bal toplamalı tələbə. Siz deməli hazırlığı həyata keçirirsiniz. Bəli. Yəni bunu tamaşaçılarımızın bir daha mən nəzərinə çatdırım ki, siz RT qrupa müraciət etməklə həm Türkiyə universitetlərinə qəbul əldə edə bilirsiniz, istər Avropa ölkələrinə, eyni zamanda YÖS imtihanlarına hazırlıq və TÖMER imtihanlarına hazırlığı da burada həyata keçirə bilərsiniz. Əslində, burada zaman udmuş olurlar. Yəni, belə deyək, əgər orada imtihandan keçə bilməsələr, mən düşünürəm ki, orada bir də kurs keçməlidir. Bəli, əgər qəbulu başlayan illik ödəniş olduqdan sonra TÖMER imtihanından keçəməsə tələbələrimiz bir il ərzində türk dilindən təzədən hazırlıq görürlər. Bu da bir il itkiyə gəlir. Bəli, bir il itkiyə gedir tələbənin. Aydın oldu, hörmətli tamaşaçılarımız. Müşfiq bəy qeyd edir ki, çünki Müşfiq bəy universiteti Türkiyədə bitirib, hətta Türkiyə universitetlərində dərsdə deyib, ona görə bütün oradakı qaydaları bilir. Türk dili bizim öz dilimizə çox yaxın, ən yaxın dillərdən biridir. Amma buna baxmayaraq, yenə də imtihan alırlar. Universitet yeni tədris ilinə başlamamışdan baxmayaraq ki, qəbul olmuşsunuz, amma o TÖMER imtihanından keçməsəniz, yəni türk dili imtihanından keçə bilməsəniz, bir il itirə bilərsiniz. Bir il türk dilindən yenidən hazırlaşa bilərsiniz. Bu olmasın deyə siz daha yaxşı olar ki, burada elə müraciət edin, burada o kurslarda hazırlıq keçin. Buna aydınlıq gətirdik. Siz hansı universitetlərlə çalışırsınız? Məsəl üçün, onlardan biri İstanbul Universiteti, Fənərbahçe Universitetini vurgulaya bilərəm və digər. Elə İstanbul Universitetindən də danışa bilərik. İstanbul Universitetində bütün tələbələrimiz ev işini tərk etmədən və yaxud da gedib orada qiyabı oxuyaraq sadəcə iqtisadiyyat, biznesin idarə edilməsi, işlətmə, sosiologiya, fəlsəfə, idman üzrə təhsil ala bilərlər. Və şirkətimiz tərəfindən belə bir kampaniyamız var. Hissə-hissə ödəməklə, yəni ilkin ödəniş 222 manat və sonraki 6 ay 111 manat ödəməklə tələbə adını qazana bilərlər. Aydındır. Və bunun üçün də, belə deyək, hürmətli tamaşaçılarımız İstanbul Universitetinə deməli, kampaniya həyata keçilir RT qrupda. Kampaniya nə daxildir? 222 manat ilkin ödəniş edirsiniz, həmin universitetin tələbəsi adını qazanırsınız və sonra hətta digər hissəni, ödənişini hissə-hissə də edə bilirsiniz və bundan əlavə də, deməli, bu xidmətlər də həyata keçirilir RT qrupda və bütün bu xidmətlər 1500 manat deyil, sadəcə 999 manat təşkil edir. Amma hansı xidmətlər təqdim edirsiniz İstanbul Universitetinə qəbul olmaq üçün? Tələbənin sənədləşməsi, təsdiq tərcümə işləri, konsultasiya işləri şirkətimiz tərəfindən həyata keçirilir. Və buna görə də 999 manat ödəyə biləsiniz. Bir diğeri də Fənərbahçe Universitetidir. Fənərbahçe Universiteti tələbələrimiz müraciət etdikləri zaman asistat qiymətlərinə görə minimum 25% təqaüd əldə etmək şansları vardır. Burada fizioterapi, kompüter mühəndisləri üzrə təhsil ala bilərlər. Burada da genə əsas olaraq vurgu edək ki, asistatın da özünün bir imtihan olduğunu təkrardan xatırlatmaq istəyirəm. Çünki tək Fənərbahçe deyil, Türkiyənin bütün universitetlərinə müraciət etdikləri zaman asistat qiymətləri qiymət ortalamasına görə hesablanır. Fənərbahçe Universitetində əgər təhsil almaq istəyirsinizsə, bir diqqət etdinizsə, elə üçüncü hissəmizə keçid aldıqda həmin universitetin görüntüləri ilə biz keçdik və ora deməli qəbul olmaq üçün 31 may tarixinə kimi müraciət etsəniz, heç bir xidmət haqqı almadan RT qrup deməli o universitetin tələbəsi adını sizə qazandıracaq. Amma təhsil haqqı təbii ki ödəniləcək siz tərəfinizdən, amma bir də tez müraciət etsəniz minimum 25% təhsil haqqından deməli, endirimlər ola biləcək. Bir də bu minimum 25%-də, hətta biraz çox da ola bilər. Bu çox nəyə bağlı ola bilər? Asistatın qiymət ortalaması, yəni tələbə orta məktəbi bitirdiyi zaman əldə etdiyi qiymətlərlə biz təhsil tərcümə edildiyi zaman onun bir qiymət ortalaması ortaya çıxır. Və o qiymət ortalamasına müraciət etdiyimiz zaman onun qiymət ortalamasına, misal olaraq deyim, 100% üzərindən 90 alıbsa, bu artıq 75% və yaxud da 50% burs təhsil haqqını təqaüd əldə edə bilər. İndi hal-hazırda o mümkündürmü? Bu kampaniya varmı? Bir daha müraciət edirəm. Əziz bizim gənclərimiz, əziz bizim valideynlərimiz, Türkiyənin Fənərbahçe Universitetində çox gözəl, möhtəşəm universitetdir. Fizioterapiya ki, çox tibbin indi hal-hazırda tələb olunan sahələrindən biridir, fizioterapiya.
o ixtisasa və kompüter mühəndisi dediniz ki, müasir dövrün yenə də tələblərinə uyğun olan bir ixtisasdır. Bax, bu ixtisaslar və yəqin ki, orada başqa ixtisaslar da var. Əlbəttə, yəni... iqtisadiyyat, maliyyə, idman akademiyası, bunlar da müraciət edirlər. Hətta idman, idman sahəsinə bax, bizim gənclərimiz, bizim bilirəm ki, bəy namizədlər, tələbə namizədlərimiz var ki, idman sahəsinə çox maraq göstərirlər. Siz də orada idman bölümündə, hətta bilirəm ki, hakim olmaq üçün də orada, yəni belə deyə də futbolda hakim və ya digər sahələr var. Ona görə müraciət edin, vaxt itirməyin, vaxt önəmlidir, çünki təqaüdlü təhsil ala biləsiniz. Və əgər atistat ballarınız da çox-çox yüksəksə, yüksək endirim ala biləcəksiniz, təqaüdlü hətta təhsildə ola bilər. Yeri gəlmişkən, yəni təqaüdlü təhsildən danışaq ki, Türkiyədə təqaüdlü təhsil mümkündürmü, hansı universitetlər və hansı şərtlər lazımdır, tələb olunur? Türkiyədə bütün universitetlərin, dövlət universitetlərin və özəl universitetlərin daxili və xarici təqaüd proqramları vardır. Burada tələbə qəbul olduğu universitetə getdikdən sonra, birinci kursa başladıqdan sonra universitetin öz içərisində daxili proqram, burs təqaüd proqramına müraciət edə bilərlər və xarici təqaüd proqramları da var. Bunlardan biri türk dil danışan ölkələrin təqaüd proqramıdır. Bura əsasən Türkmənistan, Azərbaycan, Özbəkistan və s. türk dil danışan ölkələrin tələbələri müraciət edə bilərlər. Bu təqaüd proqramının əsas məqsədi odur ki, tələbənin istər dövlət, istər özəl universitetin təhsil haqqısının ödənməsi. Bunun üçün də bəzi şərtlər vardır. Məsələn, bakalavr səviyyəsi üçün 21 yaşın altında olması, magistr üçün 30 yaşın altında olması, doktorantura üçün isə 35 yaşın altında olmalıdır. Bakalavr təhsili üçün qiymət ortalaması 70%, magistr üçün 75%, magistr və doktorantur üçün 75%, tibb elmləri, tibb stomatologi və əczacılıq üçün isə 90% olmalıdır. Yəni, buradan da tələbə təqaüd proqramına müraciət etmək üçün yenə universitə başladıqdan sonra dərslərini takib etməli, heç bir dərsdən geri qalmamalı və kəsir olunmalıdır. Yəni, əgər büdcənizə uyğun və ümumiyyətlə təhsil haqqı ödəmədən təqaüdlü təhsil almaq istəyirsinizsə, təhsil haqqı ödənilir, sadəcə təqaüd də alır, belədir mi? Yoxsa təhsil haqqından da azad olur? Türk dili danışan ölkələrin əsas məqsədi tələbənin istər özəl universitet, istər dövlət universitetində təhsil haqqlarının ödənməsidir. Bir digər də YTB burslarıdır. Bu YTB burslarında genə şərtləri vardır. Şəxsiyyət vərəqəsi, namizədin son bir ərzində çəkilmiş foto şəkli və qiymət ortalaması ilə. Bu artıq tələbənin stipendiya, yəni aylıq təqaüd almasını sağlayır. Burada da əsas genə deyirəm, tələbənin dərslərindən geri qalmaması, bütün dərslərinin başarılı bir şəkildə verməsi ilə həyata keçirilə bilər. Hörmətli tamaşaçılarımız, gördüyünüz kimi Müşfiq bəy çox proqramlar haqqında bizə məlumat verir. Proqramlar çoxdur, orada şərtlər də var. Amma buradan təbii ki, mümkün qədər vaxt məhdudiyyətimiz var. Bu haqda sizə məlumat veririk, amma daha da ətraflı və daha da aydın formada məlumat əldə etmək üçün təbii ki, RT qrupa müraciət edin. Hal-hazırda ekranlarda nömrələrini də görürsünüz. Ünvanınız necə gedir? RT qrup akademi 28 may. Heydər Əbi Sarayın yanında Səməd Vurğun 50. Axmol Ticaret Mərkəzinin 4-cü mərtəbəsində. Bəli, görürsünüz, altta da gedir deməli ünvan, oradan da götürə bilərsiniz. Telefonlarla da müraciət edib ünvanı öyrənə bilərsiniz. Diplomların tanınması məsələsi və ümumiyyətlə dövlət və özəl universitetlərin arasında fərq nədir? Yəni, dövlət universitetində təhsil aldıqda diplom tanınır, özəldə tanınırmı, yoxsa necə? Yox, həm dövlət, həm də özəl universitetlərdə diplomları tanınır. Tələbə təhsil müddətini bitirdikdən sonra, diplomunu əldə etdikdən sonra o, oxuduğu şəhərin valiliyinə gedərək apostil etdirir və apostil etdikdən sonra Azərbaycana, vətənə qayıtdıqdan sonra yenə müvafiq təhsil nazirinin müvafiq orqanlarına müraciət edərək diplomlarını tanıda bilərlər. Burada müraciət etmək üçün 250 manat dövlət rüsum var. Onu ödədikdən sonra diplomun təsdiqlənir. Yəni, diplomların təsdiqlənməsində heç bir problem yoxdur. Yetər ki, bir də sizin özünüzün də üzərinə düşən o vəzifəni yerinə yetirib, məsəl üçün, onsuz da oxumasanız, imtihandan keçməsəniz diplomu ala bilmirsiniz ki, onu gəlib burada təsdiqləyəsiniz. Belədir mi, Müşfiq bəy? Bir çox proqramlar var ki, Türkiyə Dövlət Üniversitetində və yaxud özəl universitetlərində. Burada əsas biz valideynlər bizə müraciət etdiyi zaman, tələbələr müraciət etdiyi zaman, biz ilk olaraq tələbənin hansı ixtisasa getdiyini öyrənirik, onu hansı ixtisasa yönəlməsini öyrənirik. Ondan sonra valideynlə biz bütçə planlaması edirik. Bütçə planlamasına daxildir, onu valideynin bütçəsinə də uyğun, ən uyğun universitetləri, 3-4 dənə universitetə onu tövsiyə edirik və orada 4 il ərzində artıq yataqxana pulunu və yaxud da universitet təhsil haqları ilə bərabər məlumatını veririk, ondan sonra valideyn öz bütçəsini planlayır və qərarını verir.
O kadar erte grupun mütehessisleri programlar bilirler ki, yani programlar say bitmir. Həqiqətən də bu programları həmin ölkələr bizim tələbələrimizə bir şans kimi verirlər. Yatağa geçiş var, sonra universitetlər arasında dəyişim programları var. Bax, bu haqda da məlumat verir. Və nə üçün lazımdır ümumiyyətlə? Yatağa geçiş, tələbə dedim az öncə sadaladığımız kimi, YÖS imtihanına girdi və istədiyi bir universitetə qəbul olmalı. Yəni, balı yetmədi. Və o getdi, qəbul olduğu universitetə oxuduqdan sonra, birinci kursundan sonra istədiyi universitetə yatağa geçir. Yəni, köçürülmə edə bilər, oxuduğu ixtisasına görə. Misal olaraq, mühəndisi fakültəsində oxuyur. Amma İstanbul Üniversitesini istəyir və yaxud da Fənərbahçı Üniversitesini istəyir. İlk başta qəbul olmadı, amma ikinci kursdan, birinci kursu oxuduğu şəhərdə bitirdikdən sonra qiymət ortalaması 3 ilə 3,5 arasında isə oxuduğu universitetdə əməkdaşlıq edirsə, əgər dərs materialları uyğun gəlirsə, köçürülmə edə bilər və təhsilini orada davam edə bilər. Bir digər proqramlar da odur ki, Erasmus, Mevlana proqramları var. Mevlana proqramları odur ki, ölkələr arasında misal olaraq bizim İqtisadiyyat Fakültəsi ilə Sakarya Üniversitesinin arasında bir əməkdaşlıq var. Müəllim heyəti minimum 2 həftə ilə 3 ay arasında, tələbi isə 1 il içində yer dəyişimi edə bilər, yəni 1 il orada oxuya bilər və yaxud da müəllimlərimiz gedib orada ən az 2 həftə, ən maksimum isə 3 ay orada işləyə bilər, dərs yeyə bilərlər. Bir digər də Erasmus proqramlarıdır. Erasmus proqramında hər universitetin öz daxilində bir Erasmus orqanı vardır. Ora müraciət edərək Avropanın istədiyən ölkəsində, istər iş üçün, staj üçün, xarici də böyük şirkətlərə staj edə bilərlər. Burada maksimum 24 ay bu kursdan faydalana bilirlər. Və yaxud da Polşada, İtaliyada və Danimarkada, Hollandiyada və s. gedib orada təhsilini orada davam etdirə bilərlər. Müşfiq bəy, deməli, may ayının sonlarına doğru gedirik. Bu proqramların müddəti nə zamana qədər keçərlidir? Bunu tamaşaçılarımızın nəzərinə çatıraq. Erasmusda Mövlana proqramları və yaxud da yatay keçir universitetdə başladığın ərzində. Yəni, sentyabr aydan may ayına kimi. Bir il müddətində. Birinci kursdan dördüncü kursa qədər dərs müddətində, artıq qəbul olduqdan sonra həyata keçirilən proqramlardır bunlar. Ümumiyyətlə, bir ixtisası, bir universiteti bitirmək üçün nə qədər vaxt? Neçə il verirlər tələbiyə? Tələbiyə iqtisadiyyat, mühəndislik, sosiologiya, müəllimlik bunlar 4 ildir. Tibb elmləri isə 6 il. 6 il ərzində bitirə bilərlər. Və mən tamaşaçılarımızın bir daha nəzərinə çatdırmaq istəyirəm ki, RT Qrup Xaricdə Təhsil Mərkəzi Fənərbahçı Universitetinə xidmət haqqı almadan qəbul prosesi həyata keçirir və bu kampaniya 31 may tarixinə qədər davam edəcək. Vaxt çox az qaldı, siz də müraciət edin. Və bir də İstanbul Universitetində qiyabi təhsil almaq istəyirsinizsə, yenə də tələsin mayanın 31-inə kimi ilkin ödəniş 222 manat olmaqla siz də bu xəyalınızı gerçəkləşdirə bilərsiniz. Və buraya daxil olan xidmət haqqı isə 1500 manat deyil, sadəcə 999 manat təşkil edəcək. Belə, ümumiyyətlə, Türkiyədə təhsil almağa yollananlar, istəyənlər, tək Türkiyə olmasın, Avropa ölkələri də ola bilər. Siz nələri tövsiyə edirsiniz? Dərslərini necə oxusunlar? Universitetdə, məsəl üçün, proqramlar dediniz, o proqramlara başvurmaq üçün, müraciət etmək üçün onların dediniz balları yetərli olmalıdır, yaxşı oxumalıdır. Buna görə istəyərdim ki, siz bir müraciət edəsiniz bizim tələbə namizətlərimizə. Buradan tələbə namizətləri onlara dediyim odur ki, yəni düzgün ixtisas seçimində əgər bir qərar verməmişlərsə, bizim əməkdaşlarımız tərəfindən onlara düzgün ixtisas, yəni hansı qrupa hazırlaşmış, hansı dərslərə daha çox meyilliysə, ona uyğun biz ixtisas seçimi edirik onlara. Ondan sonra bu dediyimiz proqramlara qatılmaqlar üçün bəzi tələbələrimiz vardır ki, gedir Türkiyədə oxuduğu zaman part-time işləyirlər. Biz onların qarşısını kəsmək üçün valideynlərimizə uyğun büdcə proqramı, yəni uyğun universitetləri tövsiyə edirik. Oradakı yataqxana qiymətlərini, həyat şərtlərini, onların büdcələrinə uyğun, 4 il ərzində onu qaldıra biləcəklərinə uyğun ona biz tövsiyə veririk və bu prosesdə tələbə artıq işləməyə məcbur qalmır və dərslərinə yönəldiyi üçün universitetin daxil və xarici proqramlarına iştirak edə bilərlər, özlərini inkişaf etdirirlər və dediyim kimi, ingilis səviyyəsi olsun və başqa bir dillərini inkişaf etdirərək bu Erasmus proqramlarına və yaxud Mövlana proqramına və xaricdə bir şirkətdə gedib 24 ay staj edə bilərlər. Ümumiyyətlə, qeyd etdiniz ki, doğru ixtisas seçimi, doğru ixtisas seçiminin kriteriyaları nələrdir? Necə seçilməlidir doğru ixtisas seçimi? Doğru ixtisas seçimi tələbənin hansı fənlərə üzrə meyilli olduğunu. Misal, mühəndislik fakültəsi istəyən tələbəmizə riyaziyyat, fizika, kimya bu ixtisasları yüksək səviyyədə bilirsə, o ixtisasa yönləndirir.
veya da coğrafi olsun başka bir fenlerimizi yüksek seviyede bilen talebelerimize de iktisadiyat, maliye, tip bilimler üzere, biyoloji, kimya üzere, yani burada hazırlaşan talebelerimiz, burada kabul alamayan talebelerimizi o fenlere üzere yönlendiririk. Bazen de kararsız kalan talebelerimiz olur. Biz seçim ederken onlara bir dörtlü seçim ederek mühendislik, iktisadiyat, turizm ve mali üzere bir ihsas seçimi karşısına koyuyoruz. O ihsas seçiminden sonra onlar artık kararlarını rahat bir şekilde verebilirler. Bazen olabilir ki istekle bacarıq potensial üst-üstə düşə bilmir. Ya siz o zaman həmin o ixtisasa uyğun gedib təzdən hazırlaşmalısınız, məlumat oxumalısınız, savad əldə etməlisiniz. Ya da ki, o zaman mütəxəssisə qulaq asıb, belə deyək, o digər istiqamətə getməlisiniz. Amma çox vaxt insan təbii ki, istəyir ki, öz istədiyi, öz arzuladığı bir ixtisasda təhsil alsın və o sahədə çalışsın. Buna görə də yaxşı oxumaq, yenə də məktəb illərindən yaxşı oxumaq lazımdır. Çox qısaca. Buyurun, bəzi tələbələrimiz də vardır ki, istədikləri ixtisasa uyğun gəlirlər, o ixtisası istəyirlər, amma biz də söhbət etdikdən sonra, biz onları az öncəki də sadaladığımız kimi proqramları saydıqdan sonra ixtisasını dəyişirlər və o ixtisas üzrə yönəlirlər. Belə də ola bilir hətta. Və bunun üçün də yenə də deyirəm ki, ERTA qrupa müraciət edərək, istər ixtisas seçimi, istər universitet seçimi və istərsə proqramlar seçimində sizə yaxından köməklik edəcəklər. Studiyamızın qonağı ERTA qrup xaricdə təhsil mərkəzinin Türkiyə üzrə təhsil mütəxəssisi Müşfiq Cəbrayılova idi. Belə hörmətli tamaşaçılarımız, hər birinizə yenə uğurlu gün arzu edərək sizinlə sağolaşıram. Sabah yenidən görüşərik.